الحمد لله الذي أنذر عباده قبل دار البوار وذكرهم بأبواب جهنم ودعاة النار وأقام عليهم الهجة بآياته البينات والأخبار لئلا يهلك من حلك عن بينة ويحيى من حي عن بينة وهو العزيز الغفار. أحمده سبحانه وأشكره وأتوب إليه وأستغفره وأشهد أن لا إله إلا الله وحده لا شريك له شهادة عبد خاف الوعيد ورجى من ربه الرحمة والمزيد، وأشهد أن محمدًا عبده ورسوله حذر الأمة من سبل الغواية والفساد وبين لها طريق الرشد والسداد، فصلى الله وسلم وبارك عليه وعلى آله وأصحابه ومن تبعهم بإحسان إلى يوم المعاد. أما بعد، فاتقوا الله عباد الله حق التقوى وراقبوه في السر والنجوى. Aziz, değerli Müslümanlar, aziz kardeşler, ilk önce Allah'tan korkmağı tavsiye ederim. Allah Teala'dan korkun hakkıyla ve derk edin, gizlinde de ve daha da gizlinde de derk edin ki onun nezaretindesiz. Hissedin bunu ve bilin ki kul için en çok korkulan, onu aldadan batilin zinetidir. Öz ayağıyla helake gitmesidir. O da sürüklenmesidir. Ve öyle zannedir ki hidayet üzerindedir. Bəli, Allah Teala korkudur bendelerini. Lakin onlara rəhm etmək için, helak olmasınlar diye beyan edip cennetin yolunu, cehennemin yolunu öz başlarına bırakmayıp, əbəs yere xəlq etmeyip, əksinə elçilər gönderip olarsın, kitaplar nazil edip, hüccət kaldırıp ve tövbe kapısını açık koyup ve korkutup onları o günden ki yeni doğulacak körpenin saslarını ağardacak. Süt veren analar evladlarını unutacak. Sen insanları serhoş görersen, lakin onlar serhoş değil. Lakin Allah'ın azabı şiddetlidir. Ve en azametli musibeti odur ki kul gülsün, sevinsin, geçsin, lakin kalbi gaflette olsun. Arkain olsun, lakin önünde ahiret var. Eşitsin azap vaat eden ayeleri, lakin sanki ona ait değil. Hatırlatılsın ona ot, lakin titremesin kalbi. Korkutulsun cebbarın azabıyla, lakin dönmesin. Hara kimi bu gaflet? Eğer kalpler hakikaten diridirse, cehennem hatırlandıqda onun korkusundan erimelidir. Nefsler sadıkdirsə, səmimidirsə, cehennemin qapları zikredildikdə vahimeye düşmelidir. Niye de yok? Rabbimiz haber verip ki cehennemin qapları var. Necə cennetin qapları var? Cehennemin qapları var. O qapların əhli var. Yani oradan girecek olanlar var. Bu inanda kifayetlenmir. O qaplara çağıranlar var. Davet edenler var. Ve miskin kul bilmir hansı yolun başlangıcında dayansın.
hansı carçının, dəvətçinin arxasınca geçsin, hansı halla Rəbbi ilə qarşılaşsın və Allah Teala odu əbəs yerə xatırlatmayıb, əbəs yerə vurğulamayıb, əbəs yerə qorxutmayıb bəndələrini, xatırladıb onlara rəhm etsin deyə, qəlbləri dirilsin deyə, ruhları ayılsın deyə, qul tövbə qapısı bağlanmamış, hesab qapısı açılmamış ona qayıtsın deyə. وَإِنَّ جَهَنَّمَ لَمَوْعِدُهُمْ أَجْمَعِينَ لَهَا 7 أَبْوَابٍ لِكُلِّ بَابٍ مِّنْهُمْ جُزْءٌ مَقْسُومٌ. Həqiqətən onların hamısına vəd olunan cəhənnəmdir. Onun 7 qapısı var və hər qapı üçün müəyyən bir dəstə var. Ona görə Sə'di deyir ki, cəhənnəm onların hamısına vəd olunandır. Yəni iblisə və ordusuna, onun yolunu gedənlərə, onun 7 qapısı var. Hər qapı digərindən daha aşağı. Və o qapılar iblis və ordusu üçündür. O müəyyən dəstələr üçün, hansılar ki girəcək o qapıdan, hər kəs etdiyi əməlinə uyğun və qalacaq orada, atılacaq ora, alt qatlara, hər kəs etdiyi əməlinə uyğun o təbəqələrdə qalacaq. فَكُبْكِبُوا فِيهَا هُمْ وَالْغَاوُونَ وَجُنُودِ إِبْلِيسَ أَجْمَعُونَ. Onlar və azğınlar ora atılacaq və iblisin ordusu da hamılıqla. وَسِيقَ الَّذ۪ينَ كَفَرُوا إِلَى جَهَنَّمَ زُمَرًا حَتَّى إِذَا جَاءُوهَا فُتِحَتْ أَبْوَابُهَا. Kafir olanlar cəhənnəmə sürüklənib atılacaqlar, gətiriləcəklər. Elə ki gəldilər, qapıları açılacaq. Deyir ki İbn Kəsir, elə ki gəldilər, qapıları açılacaq. Yəni mücərrət çatdıqlarında o qapılar onlar üçün tez açılacaq. Əzabı tez açsınlar deyə. Deyir ki İbn Ətheymin rahiməhullah, cəhənnəm əhli haqda. Deyir ki Allah Teala onlar elə ki cəhənnəmin önünə gətiriləcəklər. Açılacaq qapılar həmən taybatay. Çünki onlar hazır gətiriləcək. Və o da onları haqlayacaq. Allah'a sığınırıq ondan. Və deyiləcək onlara udxulu əbvabə cəhənnəmə xalidinə fiyhə fəbi'sə məsvəl mütəkəbbirin. Deyiləcək onlara girin cəhənnəmin qapılarından orada əbədi qalaraq və təkəbbürlər üçün nə pis yerdir ora. Ona görə də cəhənnəmin 7 qapısının olduğunu bildinsə, bil ki bu ayələr sadəcə oxuyub keçmək üçün deyil. Bu xatırlama onun üçündür ki, qəlblər sarsılıb, ayılsın, sirkələnsin. Bəli, cəhənnəmin 7 qapısı var. Hər qapının əhli var. O qapılardan keçənlər var. Dəstələr var. Əməllərinə görə o qapılardan girəcək. Bu girəcək etdiyi küfrünə görə, o girəcək etdiyi münafiqliyinə görə, bu yaxınlaşacaq facirliyinə, fasiqliyinə görə, o atılacaq o qapılardan, təkəbbürlüyünə görə, zülmə görə, Allah'a qarşı üsyan etdiyinə görə, günahı israr etdiyinə görə, Allah'ın nəzarətində olduğunu dərk edib, lakin harama məhəl qoymadığına görə, ona görə cəhənnəm, alov heç də asan bir məsələ deyil. Və əzabı təsəvvür olunan asan bir iş deyil. وَلِلَّذ۪ينَ كَفَرُوا بِرَبِّهِمْ عَذَابُ جَهَنَّمْ وَبِئْسَ الْمَصِيرُ. Rəbbinə küfr edənlər üçün cəhənnəm əzabı var. Nə pis dönüş yeridir. اِذَا اُلْقُوا ف۪يهَا سَمِعُوا لَهَا شَهِيقًا وَهِيَ تَفُورُ. Ora atıldıqlarında
onun dehşetli uğultusunu eşidəcəklər. O qaynayır. Təkadu təməyyezu minəl qayz. Az qalır ki, qəzəbindən parça-parça olsun. Və sabitdir Peyğəmbər sallallahu aleyhi və səlləmdən. Necə ki, İmam Müslim nəql edib, deyir ki, dedi ki, Peyğəmbər sallallahu aleyhi və səlləm cəhənnəm gətiriləcək 70 min üzəngi ilə 70 min yüyəni var. Hər yüyəni 70 min mələk çəkir. Hansı dəhşət bundan daha böyüdür? Hansı aqibət daha pisdir? Sonra bil ki, Allah sənə rəhm etsin. Ən böyük təhlükələrdən biri də o cəhənnəmin bu dünyada dəvətçiləri var. Onun qapılarında durublar. Hələ ondan insanlar keçməmiş. Bəli, o dəvətçilər hansı ki, çağırırlar insanları o qapılardan keçməyə. Ona görə də heç də insanları çağıran, hər gözəl sözlə danışan, parlaq şüarlarla, cəlbedici şüarlarla çıxış edən tanış simalar, onların dilində danışan heç də Allah'a çağıran deyil. Əksinə o da çağırandır. Şuarı cəhənnəm olmasa da başqa şuarlar qaldırır. Hürriyyət şuarı qaldırır. Azadlıq şuarı qaldırır. Mədəniyyət, cəsarət şuarı qaldırır. Asanlıq, din şuarı qaldırır. İnsanlara bəzən nəsihət din libasında gəlir. Sonra onlar üçün şəhvət, şübhə qapları açır. Nəhayət Allahın qəzəbinə gətirir. Sonra cəhənnəmin qaplarına sürükləyir. Və Peyğəmbər sallallahu aleyhi və səlləm xəbər verib o dəvətçiləri. Səhih hədisdə açıq aydın sözlərlə Hüzeyfə soruşanda ki, ya Rasulallah, bu xeyirdən sonra bir şər var. Dedi ki, bəli, cəhənnəmin qapısında o dayanan dəvətçilər kim onlara cavab verəcəksə, onları ora atacaqlar. Dedim ki, onları vəsf et. Biz ey Allah'ın elçisi. Dedi ki, onlar bizim dəriləri bizim dərimizdən, dilləri bizim dilimizdən, bizim kimi danışırlar. Yəni, müsəlman ümmətindən. Ona görə mümin üçün ən əzəmətli qorxulardan biri də odur ki, zəlalət dəvətçilər heç də daima yadlar deyil, qəriblər deyil. Əksinə ola bilər evində olsun, ola bilər qövmündə, xalqından, millətindən olsun, sənin dilinlə danışsın, başa düşdüyün tərzdə sənə yaxın bir xitab etsin, sonra səni sürükləyib cəhənnəmin qaplarına gətirsin. Bax, Peyğəmbər sallallahu aleyhi və səlləmin vəsfinə cəhənnəmin qapısında dayananlar, sanki dayanıblar o qaplarda, hələ daxil olanlar olmasa da o qapıdan, o da sahibi olmasalar da hələ, lakin ona çağırışda sahibdilər, ona dəvətə sahibdilər, ona aparan səbəbləri bəzəməklə, bidəti, xurafatı yüngülləşdirməklə, asiliyi asan bir iş kimi göstərməklə, haramın heybətini sındırmaqla, qırmaqla, böyük günahları kiçik saymaqla, doğru yolda olanlara tən etməklə, insanları vəhiydən uzaq salmaqla, insanların qəlbinə fasiqliyin, asiliyin sevgisini salmaqla, şəkki, şübhəni gətirməklə, Allahın əmrlərinə üsyana çağırmaqla, kim onlara cavab versə, arxalarından getsə, onların yolu ilə razı olsa, öz fikirləri ilə onları oda salarlar. Öz şəhvətləri ilə, şübhələri ilə, azğın mənhəzləri ilə. Ona görə Allah Taala'nın ayələri buna dəlalət edir. وَجَعَلْنَاهُمْ اَئِمَّةً يَدْعُونَ اِلَى النَّارِ Biz onları oda çağıran imamlar etdik. اُولَٰئِكَ يَدْعُونَ اِلَى النَّارِ Onlar oda çağırırlar. وَاللّٰهُ يَدْعُوا اِلَى الْجَنَّةِ وَالْمَغْفِرَةِ بِإِذْنِهِ Allah isə öz izni ilə cənnətinə və bağışlanmasına çağırırlar. Şimdi insanları belə çağıran dəvətçilər, onlar hər küfrə çağıran, hər bidətə, hər xurafata, hər asiliyə, hər fasiqliyə dəalət edən kəslərdir. O kəslərdir ki, günahı bəzədiblər, pozğunluğu yayırlar,
sünnəti alçatmağa çalışırlar, zülmə dəvət edib Müslüman cəmaatı batilləri ilə parçalayırlar, insanlar üçün dinlərini qarışdırırlar, haramı adi yüngül bir iş ediblər ki, qəlblər onu inkar etməsin. Allahın əzəməti qəlblərdə ölçün, Allah və axirət qorxusu insanların qəlbindən düşsün. Və cəhənnəm əhli tanıyır özünü, bilir həlak səbəbini, bilir qəlblərinin daşlaşmasının səbəbini. Çünki batil əhli ilə oturur, axirətə yəqinlikləri zəifdir, yalanlayırlar axirəti və bütün dedikləri cəhənnəmin qapısına aparan yollardır. Ona görə qəlbində Allahın ayələrinin, Peyğəmbərinin hədislərini zəiflədən hər bir yoldan uzaq ol. Allahın hədlərinə qarşı səni cürətləndirən, qəlbində batili əzəmətləşdirən hər bir dəvətçidən uzaq ol. Baxma necə fəsahətli, bəlağətli gözəl danışır. Bax nəyə çağırır. Baxma tabi olanlar ona çoxdur yoxsa az. Bax sünnətə çağırır yoxsa fitnəyə. Baxma parlaq xitabına. Bax Allaha yaxınlaşdırır yoxsa o da. Və ən əzəmətli nicat odur ki, qul özünü qorusun cəhənnəmdən. Eləcə də ailəsini qorusun cəhənnəmdən. Ona aparan səbəblərdən. Niyə də yox, Rəbbin əmr edir sənə bunu. Yə eyyühəl-ləzīnə əmənu qu ənfusakum və əhlikum nəra. Ey iman gətirənlər, özünüzü və ailənizi oddan qoruyun. Başla öz nəfsindən, bağla öz evin üçün fitnə qapısını, tərbiyə et evindəkiləri namazla, Qur'anı əzəmətləşdirərək, Allahın nəzarətində olduğunu onlara dərk etdirərək, harama nifrət etdirərək və görsən ki, əksər insanlar övladları üçün dünya kasıbçılığından qorxur, lakin axirət kasıbçılığından, cəhənnəm və axirət əzabından qorxmur. Və ağıllı qul, dərk edən qul o kəsdir ki, başa düşür ki, cəhənnəm yolu qiyamətdən başlamır. Əksinə cəhənnəm yolu bu dünyadan başlayır. Bir şübhə, bir şəhvət, bir haram baxış, bir asi söz, kəlmə, pis yoldaşlar, zəlalət dəvətçilər, günahda israrlıq, Allahın məkrindən əminlik qul üçün o qapını açır. Qəlbi üçün o qapıları açır, sonra da bağlamır və Allahın rəhmətindən Allah Teala qorxuzub səni odu ilə. Lakin onu ilə da kifayətlənməyib, sənə nicat yolunu göstərib ki, Allah Teala cənnətə çağırır, məğfirətinə çağırır, onun üçün hidayətə çağıran elçilər göndərib, nur yolu olan bir kitab nazil edib, nicat səbəbi olan sünnəsini verib, müsəlman cəmaatı bir sipər, bir qala edib sənin üçün, doğru yolda olmağı salamatlıq edib, tövbə qapısını açıq edib, nə qədər ki, ruh hulqumundan çıxmayıb, Hüzeyfə radiyallahu anh o deyir ki, Peyğəmbər sallallahu aleyhi və səlləm o dəvətçiləri xatırladandan sonra yönətdi bizi cəmaatda olmağa, müsəlman cəmaata tabi olmağa, onların imamına tabi olmağa və çəkindirdi təfriqəçilikdən, azğın firqələrdən. Ona görə nəfsini hesaba çək, hesaba çəkilməmişdən əvvəl, əməlləri ölç, özün ölçülməmişdən əvvəl, bax qəlbimə nə təsir edir, övladlar bu kim yönəldir, evinə nə və kim daxil olur, onların fikirlərini kim düzəldir, bax günahları kim asanlaşdırır, bir kəlmə, eşitdiyin bir kəlmə ola bilsin ki, səbəb olsun sənin üçün fitnə qapısı açsın, bir baxış, az saydığın bir baxış ola bilsin ki, səni cəhənnəm qapısına sürükləsin. Allahım biz sənə sığınırıq cəhənnəmdən, cəhənnəmə yaxınlaşdıran hər bir sözdən, hər bir əməldən, sənə sığınırıq fitnələrdən, aşkarda və gizlində olanından. Allahım sənə sığınırıq zəlalət dəvətçilərdən, azğın yollardan, pis yoldaşlardan, sənə sığınırıq qorxmayan qəlbdən, yaşarmayan gözdən, doymayan nəfsdən. Allahım müsəlman cavanları islah et, qadınlarını və kişilərini, onları gözəl şəkildə dinimizə qaytar. Allahım müsəlmanları izzətli et, harada zəif müsəlmanlar varsa onlara kömək ol, acılarını doyur. Allahım ölkəmizi
digər müsəlman ölkələrini xətadan, bəladan qoru. Əqulu mə təsmə'un və əstəğfirullaha li və ləkum və lisəiril muslimin min kulli zəm fəstəğfiruhu innəhu huvəl ğafurur rahim. Elhamdülillahi Rabbil ələmin. والصلاة والسلام على أشرف الأنبياء والمرسلين نبينا محمد وعلى آله وصحبه وسلم تسليما كثيرا. عباد الله، إن الله يأمر بالعدل والإحسان وإيتاء ذي القربى وينهى عن الفحشاء والمنكر والبغي يعظكم لعلكم تذكرون.